Hörmətli dəyərli izləyicilərimiz, hər birinizi salamlayıram. Şəhid analarına yardım fondu kanalında bugün işimiz davam edir və evimizin materiallarını da artıq lazım olan yeni materiallar sağ olsun Pənah qardaşımız aldı. Reşotkamız yığılacaq pləkənin qırağına, yumru dairəmizə, kruqumuza bir reşotka yığılacaq. Onu da materialını alıb gətirmişik. Seyf qapımız da inşallah artıq yekunlaşıbdır, qoyulubdur. Sadəcə bir iki tamamlanmış qalıb üzərində bəzək işi. Onu da inşallah yekunlaşdırandan sonra artıq sizlər üçün təqdim edəcəm. Allah bütün səbəbkarlarımızın hər birinin canı sağ eləsin. Allah köməkləri olsun ki, günkü gündə bizim kanalımıza, Şəhid Analarına Yardım Fondu kanalına dəstək olar. Salam İlham Allah, var niyə? Yətərsən. Vəziyyətsən. Sağ ol, yaxşıqsın. Hörmətli izləyicilərimiz, burada da. Görürsünüz, hörmətli izləyicilərimiz, otaqlarımızın artıq altifanları vurulubdur. Zamaskadan artıq çıxarılır. Gördüyünüz kimi patalokun zamaskası vurulur. İndi küz vurulacaq o da əlbəttə ki. Allah bütün səbəbkarların hamısını canı sağ eləsin. Salam əleyküm. Yarın gəlsin. Ay, salam, mənim olsun. Nətərsən, Rusla? Vəziyyətsən? Sağ ol, nətərsən? Sağ ol, yaxşı ol, sən nətərsən? Belə hörmətli izləyicilərimiz, bax burada gizlin işıq yığmaq üçün görsünüz ki, barda profildən kartlar düzülür. İnşallah Allahın izniylə özəl bir otaqlarımızın hər birindən artıq demək olar ki, altifanı vurulubdur, altifanı hazırdır. Zamaska işləri gedir sadəcə hazırdır evimizdə. Zamaska işlərindən sonra da hazırki işlərimiz lazım olacaq. Yenə həmin o işlərimizin davamını aparacaq. Allah bütün cəmi səbəbkarlarımızın köməyində olsun. Padruqalarımızın zadı hamısını almışıq. İnşallah tam zamaskadan çıxandan sonra da işlərimizə sürətlə davam edəcəyik. Allah bir daha bütün səbəbkarlarımızın canı sağ eləsin. Allah əziyyəti keçən hər bir kəsin köməyində olsun inşallah. Allah hamımızın köməyiniz olsun ki, bugünkü gündə bizim yanımızdasınız, bizə dəstəksiniz. Bu cür gözəl evimiz çıxıbdır. Bu cür gözəl işlərimiz gedir. İnşallah işlərimizin də hamısı tam sürətlə davam edəcək, tam sürətli şəkildə gedəcək. Hər kəs dəstək olsun, hər kəs kömək olsun bu birliyə, bu dəstəyə. Hörmətli izləyicilər, gördüyünüz kimi reşotkalar üçün də artıq kantlar vurulub boyulubdur. İnşallah Allahın izniylə çəkilişlərimizdə görəsiniz ki, hansı işlərimizi biz gördük, hansı işlərimiz davam edir. Bugünkü gündə Allah qoysa Allahın izniylə gözəl işlərimiz gedəcək. Hər kəs dəstək olsun, like versin, gün ərzində çəkilən videolarımızı hər kəs bəyənsin. Bacardığınız qədər komment sayında aktiv olaq, komment artırmaq lazımdır. Xahiş edirəm hər birinizdən. Bizim üçün əsas dəstəyiniz kommentdir. Nə qədər kommentdə aktiv olsanız, nə qədər kommentdə dostlarınızı, tanışlarınızı orada çağırıb kommentdə yazırsanız o bir o qədər çox xeyirdir bizə. Allah razı olsun hər birinizdən. Köməyinizdə olsun ki, bugünkü gündə bizi tək qoymayıb, bizim yanımızda bax bu gözəl dəyərli işləri izləyirsiniz. Hər zamanda arxada ayaq olursunuz bizə. Allah razı olsun, Allah köməyinizdə olsun. Hər kəs like versin, hörmətli izləyicilərimiz. Bugünkü gündə Şəhid Analarına Yardım Fondu kanalında bu qədər gözəl işlərin görülməyinin şahidi olursunuz. Görürsünüz ki, nətər işlər görülür, hansı işlər görülür. Hamısı çəkilişlə sizlərə təqdim edilir. İnşallah hamısı da çəkilişlə sizlərə göstəriləcək, girib izləyəcəksiniz. Bugünkü gündə, bax belə Şəhid Analarına Yardım Fondu kanalında biz işlərimizə sürətli şəkildə davam edirik. Siz sadəcə like verin, dəstək olun. Bugünkü gündə kanalımızı sadəcə və sadəcə irəli aparmalıyıq.
bacardığımız kadar paylaşmalıyıq dostlarımızla, tanışlarımızla ki onlar da görsün ki belə bir kanal, belə bir qurum var, belə bir işler görür şəhid ailələrinə, şəhid analarına bir günündə dəstək olurlar. Allah canına sağ eləsin, Allah köməkləri olsun. Bax, gördüyünüz kimi figurdur, bəzəklərdir, hamısı alınır. İnşallah gözəl bir görünüş axırda alınacaq. Siz izləyicilərimiz tərəfindən də izlənilir, şahid olasınız inşallah. Seyf qapımızın da hazır versiyasını göstərəcəm bir qısa müddətə, yəqin ki, sabaha kimi artıq. Girib izləyib, görüb şahidi olasınız. Ona görə bacardığınız qədər siz dəstək olun, siz kömək olun. Günkü gündə biraz üzürlü sayı səhətimlə əlaqədar çəkilişi çox çəkə bilmirəm, amma sizlərə göstərirəm ki, bax, günkü gündə bütün işlər sürətli şəkildə gedir, bütün işlər əla vəziyyətdə gedir. Allah bütün bax, bu işlərin görülməsində səbəbkar olan kəslərin hamısının canı sağ eləsin, həyatımızı da gördüyünüz kimi. Su varmışıq, həyətimizdə də gözəl işlərimiz gedir. Hər kəs tərəfindən sevə-sevə baxılır, izləyicilərimiz tərəfindən kommentlər yazılır. Hər kəs öz dəstəyini bizim kanalımıza göstərir. Və hər kəsi də ümid edirik ki, sona qədər öz dəstəyini, öz köməyini göstərəcək. Yetər ki, bax, hamımız belə bir olaq, hamımız belə dəstək olaq. Kanalımız daha da irəlilərdə olsun, kanalımız daha da salib seçilsin. Ustamız da hal-hazırda görsünüz, bax, burada. Pəncərənin qırağına reşotkanı hazırlanması üçün öz işinə davam edir. Belə hörmətli və dəyərli izləyicilər, çəkilişlər təqdim edilir sizlərə. İzləyin sona qədər inşallah. Bütün yeniliklərini görəcəksiniz, şahid olasınız. Şəhid analarına yardım fondu kanalında görülən işlərin gedişatı yalnız bizim kanalda sizlər üçün təqdim olunur və istəyirəm ki, bugün də gün ərzində qoyduğum birinci çəkilişə gələn komment sayını sizlər üçün göstərim, təqdim edeyim. Sizlər də biləsiniz ki, komment sayımız neçəni göstərir. İzləyicilərimiz tərəfindən maraqla izlənilir, maraqla gözlənilən o çəkilişlərimizə gələn komment sayını sizlər üçün indi açıqlayıb göstərəcəm inşallah. Telefonda bir dənə açılsın, girək. Hələ ki, baxışlarımız 1300, dəyənmə sayımız 800, 692, komment sayımız isə 845 nəfərdir. Bax, görürsünüz burada kommentlərdə hamınız aktiv iştirak edin, sağ olsun, həzi də birinci gündə aktiv iştirak elədi kommentlərdə, hər kəsi də ümid edirik ki, aktiv iştirak edəcək kommentlərimizdə. Bax, bu kommentlərdə hər kəs öz birliyini nümayiş etdirməli, göstərməlidir ki, bütün izləyicilərimiz görsün ki, hamı burada aktivdir, birinci gündə fəal iştirak edirlər, hamısı birinci gündə Şəhid Analarına Yardım Fondu kanalının yanındadırlar, Şəhid Analarına Yardım Fondu kanalına. Hər kəs kommentlərdə dəstək olur. Ən pisə, ən böyük dəstək demək olar ki, sizin bax, bu yazacağınız, yazdığınız kommentlərinizdir. Ona görə kommentlərdə yenə də artıq dərəcədə xahiş edirəm ki, aktiv iştirak edin, aktiv olun. Ədalət usta belə işləməsinə baxmayaraq, işləyə-işləyə öz kommentlərini yazır. Nurlan anadır, Rəvandır, anamdır, Samirə bacıdır, Aytən müəllimədir, Sevil müəllimə, Xalidə bibi. Hər kəs adını çəkmədiyim Həzidir, Gülnar bacımızdır, Kifayət xaladır, Cabirdir, Nuridan adı Mələş Mehdizadədir. Hamısı bugünkü gündə görürsünüz ki, bizim kommentimizdə aktiv iştirak edirlər. Artıq 845 komment yazılıb izləyicilərimiz tərəfindən. Ümid edirik ki, bu daha da çox olacaq, ümid edirik ki, bu daha da gözəl olacaq, daha da yaxşı olacaq. Hər şey, hər kəs
aktiv olsa, hər kəs dəstək olsa, inşallah ümid edirik ki, bütün işlərimiz gözəl öz qaydasında gedəcək. Canlı yayınımız keçirilir hər gün Bakı vaxtı ilə. Saat 22:00-da demək olar ki, canlı yayınımız sizlərə təqdim olunur. Girin. Canlı yayınımızı da izləyin. Girin canlı yayınımızda da aktiv olun. Günkü gündə bu görülən işlərin hamısı şəhid ailələrinə, şəhid anılarına görə görülür. Bu işlərdə hər kəs öz dəstəyini, öz köməyini göstərir. Hər kəsin də köməyini inşallah bizdən, bizim öz yanımızda istəyərik ki, görək bilək. Allah qoysa hər şey yaxşı olacaq. İnşallah Allah böyükdür. Siz yetər ki, kömək olun, dəstək olun. Qalan işlərimizin hər birisi inşallah düzələcək. Bütün işlərimizin hamısı inşallah öz qaydasında gedəcək. Ustamız da içərdə günkü gündə. Sağ olsun, alçıpanımız da artıq yekunlaşır. Figurları qalıb, o figurlar yığılacaq Allah qoysa. Sonra da hansı ki, davam eləməli işlərimiz var. Hamısı sürətli şəkildə davam edəcək inşallah. Artıq azalmışıq Allah qoysa Allahın izni ilə Elmir qardaşımızın evini təhvil verməyə hazırlaşırıq. Elmir qardaşımızın evi hazır olandan sonra təhvil verib, sonra Vüsal qardaşımızın evinin təmirini aparıb, həmin evində təhvil verilməyini həyata keçirəcəyik inşallah. Lazım olan bugünkü gündə figurlar, zadlar, hamısı nə lazımdırsa alıb gətirmişik. Hamısı hər bir şey, tüm materialımız var ki, işlərimiz geçsin. İnşallah yaxşı da olacaq, işlərimizin hamısı da sürətli şəkildə davam edəcək. Allah qoysa Allahın izni ilə, bax bu yaxınlarda bu evimizin də işləri qutarandan sonra bu evin açılışını eləyəcəyik. Beyləqanda da işlərimiz davam edir. Beyləqan rayonu Kəbirli kəndindən də olan görüntülərimizi inşallah sizlər üçün çəkib göstərəcəm. Girəsiz, izləyəsiz, biləsiniz ki, Beyləqan rayonu Kəbirli kəndində hansı işlərimiz görülür. Hamısı barədə, bütün çəkilişlər barədə sizlərə məlumat veriləcək hər tərəfli şəkildə. Bugünkü gündə bax gördüyünüz Ağzabəd rayonunun Şahmallar kəndindən olan görüntülərimiz sizlərə sürətli şəkildə aşılanır, göstərilir, təqdim olunur ki, siz izləyicilərimizlə izləyib görəsiniz ki, bugünkü gündə bu kanal hansı işlərlə məşğuldur, şəhid ailələrinə nə cür, necə dəstək olur. Hamısını çəkilişlərimizi sadəcə izləyərək biləcəksiniz. Həyətimizdə də bax gördüyünüz kimi yemişdir, reyhandır, istiyotdur, nə bilim, pomidordur, hər cür meyvə ağaçlarıdır. Bax bu həyətimizdə öz yerini tapıb, öz yerini alıbdır. Allah canınızı sağ eləsin, hər birinizin köməyinizdə olsun. Bax, belə gözəl işlər görülür, belə gözəl işləri sadəcə şəhid analarına Yardım Fondu kanalında izləyə bilərsiniz. Bacardığınız qədər də kanalımıza dəstək olub, şəhid analarına Yardım Fondu kanalını sürətli şəkildə izləyin ki, gedən bütün işlərdən, gedişatlardan hər birinizin xəbəriniz olsun, Allah hər birinizin köməyiniz olsun, Allah canınızı sağ eləsin, dəstək olun, bacardığınız qədər. Paylaşımlar eləyək ki, izləyici sayımız da artsın, dəstək olanların sayı da artsın. Bugünkü gündə işlərimiz sürətli şəkildə davam etsin. Qazaqlı ustamız da bugünkü gündə gəlib, evimizdə öz işlərini aparır. Çəkilişləri izləyin sona qədər, görəsiniz Allah qoysa hansı işlər, nə cür görüldü, izləyərək hamısından xəbərdar olasınız Allah qoysa. Yenə göstərmək istəyirəm hamamımızı. Görürsünüz, xüsusi bir gözəllikdir həqiqətən. Alınmış bütün materiallar, hamısı keyfiyyətli, yüksək, belə deyim, bahalı, ən bahalı materiallar alınıbdır bugünkü gündə. Bax, bu şəhid Elmir qardaşımızın evinin tikilməsi üçün. İnşallah Allahın izni ilə hər kəs bax, bu evimizin də açılışını görəcək, izləyəcək. Şahid olacaq ki, şəhid analarına Yardım Fondu kanalının gördüyü işlərin nəticəsi nədir? Şəhid analarına Yardım Fondu kanalı necə gözəl öz işlərini həmişə izləyicilərinə təqdim edib, şəhid ailələrinə, şəhid analarına nə qədər diqqət qayğı var, hamısını siz izləyicilərimiz sadəcə və sadəcə çəkilişlərimizi izləyərək görəcəksiniz, izləyərək biləcəksiniz. Material cəhətdən hələ ki, heç bir sıxıntımız yoxdur, şükür Allaha, sağ olsun Pənah qardaşımız. Bütün lazım olan materiallarımızın hamısını alıbdır, aldırıbdır, bütün materialımız var, işlərimiz də öz qaydasında sürətli şəkildə davam edir. İnşallah hər şey də yaxşı olacaq. Bütün işlərimiz öz qaydasında davam edəcək. Yetər ki, sizlər hər biriniz kömək olun, dəstək olun. Bugünkü gündə Şəhid Analarına Yardım Fondu kanalının
öz dəstəyinizi, öz köməyinizi göstərin. Bax, bu böyük otağımızın da gizli işığının yığılması üçün görürsünüz. Profillərimiz işlənilir. Profillər işlənilir. Sonra da altipanla, bax buradan gizli işıqlar olacaq, sport işıqlar yığılacaq. Hamısını siz izləyicilərimizə çəkilişlə bir-bir göstərəcəyim inşallah. Altipan çatdı mı usta bütün otaqlara? Hı? Altipan çatdı bütün otaqlarına. Artıq qaldı. Artıq qaldı. Artıq qaldı. Namı tutası olsun. Gələndə demişdi. O etdən indi 1, 2, 3, neçə çatmasa o sport işıqlara bilirəm. Əlavə kəsilib gedəcək. Nə çatmaz onu alarıq. Kvadratla evin üstünün üçün gəlir. Gətirmişdi. Onu alarıq. Problem yoxdur. İnşallah alacaq. Tavcayı ilə çox işin qalmıyor. Sabah buranı qutarım. Sabah buranı qutarsan qalın ondan sonra bir lövhə, bir də şey, televizor attırı. 3 gün də olur. 3 gün aparır o. O biraz çəkdir. Ay işte. Onun figurunu göstərəcəm, sadə edərik. Hələ bir 2 gün buranı işləyəcəm, 1 gün buranı. Ay inşallah. Allah əlini qanlı var eləsin işlə. Allah köməyin olsun. Görsün, hörmətli izləyicilərimiz, yetər materialımız var. Hər bir şeyimiz yenə də indi. Sağ olsun, Namiq qardaşımızın bütün altipanlarını gətirmişdi. Yenə də əgər hansısa material satmazsa, inşallah sizi alıb gətirəcəyik. Yaxdılar, çıxan ona çox bel bağlamam. Ona çox bel bağlamam, o deyirəm fırlanıb reski turluyur. Biraz da bu gedəcək. Hazır. Hazır. Bunu şotkayla kraskalıyorsan deyirəm. Hə, şotkayla vuracaq, şotkayla. Kafelə ziyan vurmasın deyəcəm. Kafelə ziyan, heç deşməyəm, kafelə deşməyəcəm. O, yaxşı yəni, kafelə deşilsə, bunlar çatdırır. İkildi divara. Allah da, canı sağ olun. Daha ziyanlı. Onun bəlkə adcığına semet qarışdıraq, tökü onun dibinə. Bir xur xur bağlı. Düz deyirdi amma, şey şurxla da bura bulursun. Partlamaz, inanmak başlasın. O ki, bir kenara kapıldı, onun olduğu anı tak. Kubik'ti. Bunu bundan koyu parayı. Nazim nereden baktasın? Yok, şurada Nazim'i bana. Onun içerikli. Prokkeye göre. Onun içerikli mi? Bu iki, dörtlü içeri. Prokkeye göre. Prokka. Thank you.
Hızlı bir et yaptı. Elimi zeyen biraz atalım. Prokkanı da salın. Geliyoruz. Yapalım. O prokka orada dursa. Hürmetli izleyicilere, birinci çekilişimizi inşallah yekunlaşdırıram sizler için. Təqdim edəcəyim inşallah, izleyip görəsiniz ki. Bak, bugün de burada işlerimiz devam edir. Həm alçıpan işimizdir, həm reşotkalarımız başlamışıq yığmağa. Allah koysa, şimdi bu da rəhlənəndən sonra da görəsiniz ki, bak bu profiller rəhlənəcək, gözəldir. Reşotka yığılacaq, kraskalanacaq. Hər şey, işler inşallah qəşək edəcək, əla gedəcək. Dəstək olun sadəcə, like verin, birinci gündə. Şəhid anılarına yardım fondu kanalını tanışmaq sadəcə bir daha aparmaq lazımdır. Ona görə bu videoyu həmişə qoruyaq, saxlayaq. Allah həmişə özü bu yolda köməyimiz olsun. Allah bütün əziyyəti, zəhməti keçənlərin də canı sağ eləsin. Sağ olsun, Yusuf əmimiz də bak gəlir. O da sağ olsun, həmişə bu evdə gəlibdir. Həmişə burada olubdur. İlham əmin həmişə yanında olub. Allah kömək olsun. Salam ay Yusuf əm. Hoş gəlmişsin. Salam əziz izləyicilər, sizi Şəhid Analarına Yardım Fondu kanalında gördüyümüzə çox şadıq, çox sağ olun ki bizi izləməyi unutmursunuz. Hal-hazırda ekranda Rusiya kartımızın 16 rəqəmdən ibarət Sberbank kartımızı görürsünüz. Bizə dəstək olmaq istəyənlər xarici ölkədən bu kartımıza vəsait göndərə bilərlər. Bizə dəstək olan hər bir kəsə minnətdarlığımızı bildiririk. Allah razı olsun və indi ekranda hal-hazırda bizim Azərbaycanın Kapital Bank filialının kodunu görürsünüz. Azərbaycandan da bizə dəstək olmaq istəyənlər kanalımıza buradan vəsait göndərə bilərlər. Şəhid Analarına Yardım Fondu kanalını izləməyi unutmayın. Videolarımızı bəyənin, kanalımıza abunə olun. Şərhlərinizi bizimlə bölüşməyi unutmayın. Dəstək olan hər bir kəsə bir daha öz minnətdarlığımızı bildiririk. Allah razı olsun.